Salam aleykum, maşın üçün, Prius üçün yaxın yanan işıqları, bližnyi işıqların led olanını almışam. Bir dənə də yandır. Hə, hazırki işığı belədir. İndi fərqi görək. Hal-hazırki işığı belədir. Deməzdim yaxşıdır. Prosta biraz nə bilim, nəsə xoşuma gəlmədi. Mənə gəlir öz işığı bundan yaxşı idi məncə. İndi sürəndə bilinəcək. İşığı olduqca zəifdir. Heç demək olar ki, yox formasındadır. Hə, məsləhət görmürəm də bunu alasın. Bunu duman işıqlarına qoymaq olar amma belə məsləhət deyil. Deməli bilənlər bilir, bilməyənlər üçün də deyirəm, bu qalogen lampalara H11 lampa gedir də desin. Bunlara əllə toxunmaq olmaz. Toxunanda həmin yerdən demək istilik yayması bərabər paylanmır, həmin yer şişir. Yəni bir dəfə başıma gəlib, ona görə sizə də məsləhət görürəm ki, mütləq əlcəgini ya da salfetka ilə istifadə edin. Salfetka ilə çıxardıb taxın. Göründüyü kimi belə daha işıqlıdır.